Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail, İran'ın Suriye'ye humanitar yardım adı altında gönderdiği her hansı silahı vurmaqdan çekinmeyecek. Oxu24.com haber verir ki, bu barədə Səudi Ərəbistanının İlfah qəzetinə adı açıqlanmayan İsrail hərbi rəsmisi bildirib. Mənbə əlavə edib ki, İranın böhrandan istifadə edərək Hizbullah və Suriyaya silah və hərbi texnika göndərmək niyyətində olduğunu göstərən kəşfiyyat məlumatları var. Suriyada baş verən zəlzələdən bir neçə gün sonra humanitar yardım daşıyan bir neçə İran təyyarəsi yerə inib.